Amerika Birleşmiş Ştatlarının Azərbaycandakı səfiri Lilit Semberger təmsil etdiyi ölkə departamentinin dini azadlıqlarla bağlı illik hesabatını şərh edib. Bununla bağlı Real səfirə konkret və aydın sual ünvanlayıb. Cənab səfir, bu hesabatda Azərbaycanın işğaldan azad olunan ərazilərindəki mədəni abidələrinə dəyən ziyan əks olunsa da, nə üçün Ermənistanda Azərbaycanın mədəni irsinə dəyən ziyan tam olaraq əksini tapmayıb? I would first like to say that the International Religious Freedom Report is an annual report and so dini etiqadların azadlığı barədə hesabat illik bir hesabatdır. Bu bizim ötən il ərzində əldə etdiyimiz informasiyaları özündə birləşdirir. Buna görə də biz yeni qaytarılan ərazilərdəki vəziyyətlə bağlı şərh vermişik. Mən Ağdama və Zəngilana gedəndə öz gözlərimlə gördüklərimə əsasən deyə bilərəm ki, regionun məruz qaldığı dağıntı və dəyən zərərin səviyyəsi təsirlidir. Biz Azərbaycan və Ermənistana barışmaq üçün yardım etmək və fikir ayrılıqlarının sülh yolu ilə həllinə nail olmağa sadiqik. İnanırıq ki, növbəti illərdə Birləşmiş Ştatlar hesabat hazırlayarkən İrəvandakı mədəni abidələrimizin vəziyyətinə biganə qalmayacaq. Səfir müsahibə əsnasında Rusiya-Ukrayna müharibəsi mövzusunda sualımızı da cavablandırdı. Bir neçə gün əvvəl Rusiya Prezidenti Vladimir Putin Amerikanın Ukraynaya reaktiv raket sistemləri verməsi məsələsinə münasibət bildirmişdi. Sitat, bu yeni bir şey deyil. Əgər Amerika Ukraynaya böyük radiusu olan raketlər versə, biz indiyədək atəş açmadığımız hədəfləri nişan alacağıq. Səfir Lilit Semberger'in məsələyə münasibəti isə lakonik oldu. Birləşmiş Ştatlar və bir çox digər ölkələr olaraq biz Ukraynanı silah və avadanlıqlarla təchiz etməklə ona öz ərazisini və kimliyini müdafiə etməkdə bacardığımız qədər kömək etməyə çalışırıq. Ukraynaya hərbi yardımlar mövzusuna nöqtə qoyub Qafqaz regionuna keçirik. Litzenberger'in fikrincə, Amerika Cənubi Qafqazda müstəqillik və demokratiyanın ən böyük dəstəkçisidir. Now this year we are marking the 30th anniversary of diplomatic relations between the United States and Azerbaijan. Biz bu il Amerika və Azərbaycan arasında diplomatik münasibətlərin qurulmasının, həmçinin Azərbaycanın müstəqilliyinin 30 illiyini qeyd edirik. Bu əlamətdar hadisələr fonunda mən sizi əmin etmək istəyirəm ki, Cənubi Qafqazda müstəqillik və demokratiyanın Birləşmiş Ştatlardan böyük dəstəkçisi yoxdur. Münasibətlərin önümüzdəki növbəti 30 ilinə baxanda isə sizi əmin edirəm ki, Amerika bütün regionun çiçəklənməsinə yardım edəcək, sülhü təmin etməyə və iqtisadiyyat, nəqliyyat sahələrində eləcə də insanların bir-biri ilə əlaqələr qurmasına kömək edəcək. To help find peace and build the economic transportation and people to people connections that will help the entire region prosper. Qeyd edək ki, bu yay Lilit Semberger'in Bakıda Amerika Birləşmiş Ştatlar səfiri kimi fəaliyyət müddəti başa çatır.